Türkiye'li aktrisa Serenay Sarıkaya, aktör sevgilisi Kerem Gürsin'den ayrılandan sonra önce evini sonra ise avtomobilini yenileyip ilk az haber verir ki sanatçı öten gün İstanbul'da yeni aldığı avtomobili ile görüntülenir. Bildirilir ki aktrisa maşını 750 bin liraya təxminən 217 bin manata alıb. Qeyd edək ki, Sarıkaya 3 illik münasibətini yekunlaşdırdıqdan sonra aylıq kirayəsi 28 min lirə olan evə köçərək özünə yeni həyat qurub.